Melodramada ən yaxşı təbəssüm janrı. Nominasiyalar təqdim olunur. Hugh Jackman, Səfil. Daniel Day-Lewis, Lincoln. Joaquin Phoenix, Usta. Denzel Washington, Heyyət. Sədaqət Məmmədzadə, Gülüş Vaxtı. Və Oscar təqdim olunur. Sədaqət Məmmədzadə, Gülüş Vaxtı. Axı ki, qızıldandı. Həmin gün heç keyfim yox idi. Əslində, heç gülə bilmirdim. Amma birdən nənəmin bişirdiyi keks yadıma düşdü. Və gülməyə başladım. İnanırsınız, nənəmin bişirdiyi keks. Nənə, bu sənə görədir. Sağ olun. Sədaqət. Vaxt az qaldı. İşləyirik.